Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Vəfa Şərifova həyat yoldaşının ona xəyanət etdiyini deyib. Yoldaşım məni sevməsə boşanaram. Əvvəllər deyirdim ki, 5 uşağım olsa da həyat yoldaşım mənə xəyanət etsə, əl qaldırsa boşanaram. Mənə xəyanət də etdi, əl də qaldırdı, amma boşanmadım. Dözmərəm dediyim hər şeyə dözdüm. Niyə? Çünki istəmirəm ki, uşağım atasız böyüsün. Mən də başqaları kimi o bataqlıqlara düşmək istəmirəm. Qadınlar hissləri ilə xəyanət edir. Kişilərdə isə fərqlidir. Dost əhatəsinə qoşulurlar, gedib xəyanət edirlər. Məsələn, deyirlər ki, filankəsdən qorxursan. Gəl sən də bizlə gəl. Mənim düşdüyüm xəyanət bu idi. Hissləri ilə kiməsə bağlanarsa, sevərsə mən ondan boşanaram. Çünki hisslərim, sevgim mənim üçün dəyərlidir. Vəfa daha sonra bildirib ki, həyat yoldaşı ona əl də qaldırıb.